Azərbaycanda sabiq məmurların nə qədər pensiya alması yəqin ki, hər kəsin xüsusi maraqla öyrənməyə çalışdığı mövzudur. Unikal.org sabiq nazirlər, məmurlar, millət vəkillərinin nə qədər təqaüd alması haqda araşdırma təqdim edib. Belə ki, sabiq başnazir Novruz Məmmədov 1500 manat pensiya alır. Başnazirin sabiq muavini, Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacıbala Abutalıbov 4000 manat, başnazirin sabiq muavini Abid Şərifov isə 3500 manat təqaüd alır. Başnazirin sabiq muavini qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sabiq sədri Əli Həsənova 4000 manat pensiya təyin edilib. Başnazirin sabiq muavini Elçin Əfəndiyevə 3500 manat, başnazirin digər sabiq muavini eyni zamanda sabiq kənd təsərrüfatı naziri İsmət Abbasova 3500 manat təqaüd təyin edilib. Sabiq təhsil naziri Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanovun təqaüdünün məbləği 2300 manatdır. Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmov isə 4000 manat pensiya alır. Bakı Metropolitenin sabiq rəisi Tağı Əhmədova 3640 manat təqaüd təyin olunub. Sabiq millət vəkili Ağacan Abıyev 2500 manat pensiya alır. Qeyd edək ki, dövlət qulluqçularına, o cümlədən sabiq nazirlərə pensiya təyinatı əmək pensiyaları haqqında qanunun 20-ci maddəsi əsasında, yəni sığorta göstəriciləri nəzərə alınmaqla qulluq stajına görə əmək pensiyasına əlavələr hesablanmaqla həyata keçirilir. Məhz buna əsasən qulluq stajına münasibətdə onlara təyin olunmuş pensiyanın məbləğləri fərqli ola bilər.